miracle. Do you believe in coincidence? I don't believe in coincidence. I believe. Xəz deyərkən ilk ağla gələn Snejnaya Karaleva brendidir. Elə ona görə məşhurların da seçimi məhz bu xəzlərdir. Bu dəfə isə bu məkana üst tutan istedadlı rəqqasəmiz Səbinə xanım oldu. Mən də hər bir Azərbaycan xanımı kimi xəzi çox sevirəm və bir neçə il bundan qabaq məhz Snejna Karalevadan özümə xəz almışdım. Və Azərbaycana çox illərdir ki, yoxam. Azərbaycana qayıdan kimi məhz Snejna Karalevaya üzünü tutdum. Gözəl fərqli xəzlər gördüm və həqiqətən də yəni xaricə getməyə heç ehtiyac yoxdur. Hər şey burada və ucuz qiymətə və üzümü bizim kişilərə tuturam. 8 martda xanımlarımızı götürüb və məhz Snejna Karalevadan onlara çox gözəl xəzlər alırsınız. It's all about you and me. Now open up your eyes, oh baby, I'm here to set you free. Don't worry, your love is my guidance through the darkest night. I'll never leave you alone again, no, for the rest of my life. I take care of you, you know I care for you. Snejna Karalevada qiymətlərdə heç bir dəyişiklik yoxdur. Əksinə, 70% endirim var. Və bir məlumatı sizə çatdırım. Bir xəzi əldə etdikdə siz hədiyyə yaxşına tutulacaqsınız. Bayaqdan bir neçə xəzi mən geyinib soyunuram və ən bəyəndiyim xəz bax məhz əlimdəki oldu. Və bir məlumatı da sizə çatdırım. 6 aydan 12 aya qədər əldə etdiyiniz xəz kreditlə faizsiz verilir. Və hamınızı Snejna Karalevaya dəvət edirəm. Həqiqi keyfiyyət həmişə dəbdədir.